Bu gün sizlerle xəmiri çox nazik və yumşaq olan, çox dadlı pizzanın hazırlanmasını paylaşacağam. Əvvəlcə xəmiri hazırlayıram. Xəmiri hazırlamaq üçün 1/4 stəkan ilıq suya, yarım çay qaşığı maya və 1 çay qaşığı şəkər tozu əlavə edib qarışdırıram və aktivləşməsi üçün bir kənara qoyuram. Maya hazır olanda una duz əlavə edib qarışdırıram. Ardınca isə una, mayanı və zeytun yağını əlavə edib qarışdırıram və una xəmir olana qədər ilıq su əlavə edib yumşaq xəmir yoğururam. Hazır olan xəmirin üzərini streçə bağlayıb 1 saat mayalanmağa qoyuram. Xəmir mayalanana qədər pizzanın üzəri üçün lazım olan ərzaqları doğrayıram. Mən bu gün pitsalar üçün qalbasadan istifadə edirəm. Əgər istəsəniz, zövqə görə sosiska və ya qaynadılmış toyuq filesindən də istifadə edə bilərsiniz. Gördüyünüz kimi, mən qalbasaları laylar doğradım və doğradığım qalbasaları üst-üstə yığıb dörd yerə böldüm və bu şəkildə pitsanın üzərinə düzəcəm. Toxumlarını təmizləyib, yuduğun qırmızı şirin bibərləri xırda-xırda doğrayıram. Əgər istəsəniz, nazik halqa şəklində də doğraya bilərsiniz. Yaşıl şirin bibərləri də eyni qayda ilə doğrayıram. Pomidorları əvvəlcə 2 hissəyə bölürəm və saplıq hissələrini təmizləyirəm və hər hissəni də ayrı-ayrı da 2 hissəyə bölürəm ki, halqalar nazik olsun. Ən sonda isə Holland pendirini sürtgəcin eri gözündən keçirdirəm. Gördüyünüz kimi artıq xəmir mayalanıb və xəmiri kündələyirəm. Pitsanı hazırlayacağam tavanı bitki yağı ilə yağlayıram. Və pitsanın xəmirini əvvəlcə oxloqla biraz açıram, daha sonra isə pitsanı hazırlayacağam tavanın içərisinə qoyub əlimlə böyüdürəm. Xəmir mayalı olduğu üçün yaydığım pizzanın xəmirini gördüyünüz şəkildə çəngəllə deşirəm ki, xəmir çox qabarmasın. Xəmirin üzərinə əvvəlcə mayonez əlavə edib, gördüyünüz şəkildə hər tərəfinə yayıram. Ardınca isə qış üçün hazırladığım pomidor və bibər pastasını xəmirin üzərinə yayıram. Əgər sizdə evdə hazırlanmış pomidor pastası yoxdursa, marketlərdə satılan tomat pastasından istifadə edə bilərsiniz. Tomat pastasının üzərindən isə acı Holland pendiri gəzirəm və sırayla qırmızı şirin bibəri və yaşıl şirin bibəri xəmrinin hər tərəfinə bərabər yayıram. Kalbasaları da gördüyünüz şəkildə səlqə ilə düzürəm. qalbasaların üzərindən isə konservləşdirilmiş qarğıdağlı səfirəm. Ardınca isə pomidorları da səliqə ilə düzürəm. Ən sonda isə pomidorların üzərinə azca duz əlavə edib, ardından isə Holland pendiri səpirəm. Hazır olan pizzanı əvvəlcədən isidilmiş sobada 20-25 dəqiqə bişirirəm. Gördüyünüz kimi pizza artıq hazırdır və pizzanı gördüyünüz şəkildə tavadan rahatlıqla çıxardıram. Çünki pizzanı hazırlamazdan əvvəl xəmirin altına duru yağ istifadə etmişdim. Pitsanın kəsilmiş formasında sizlərə göstərmək istəyirəm ki, nazikliyini və içərisinin bişməsini siz də görəsiniz. Gördüyünüz kimi, pizza həm çox yumşaqdır, həm də nazikdir. Hazırladığım pizza reseptini bəyəndinizsə, videonun altındakı bəyən düyməsini basmağı, video ilə bağlı fikirlərinizi mənimlə paylaşmağı və yeni reseptlərdən xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Sağ olun, yeni videolarda görüşənədək.